Davam edən bir məsələ də var. Adına kabus deyirik. Xoşa görülməz bir məsələdir. Söhbət koronavirusdan gedir. Bugün üçün statistik göstəricilər necədir? Nəzər yetirəcəyik. Azərbaycanda koronavirus infeksiyasına 138 yeni yoluxma faktı qeyd alınıb. 329 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 5 nəfər vəfat edib. Hazırda ölkədə aktiv xəstə sayı 2994 nəfərdir.